Əziz izləyicilər, salam əziz izləyicilər. Hər birinizi bir daha xoş gördük. Deməli biz vergi məcəlləsinin 41-ci video dərsimizi biz keçən dərs 2 hissəyə bölmüşdük. Deməli mövzumuzda cari vergi ödənişləri idi. Həmin mövzunu 2 hissəyə bölün, belə razılaşdıq ki, 2 hissəyə bölər. Birinci hissədə ümumiyyətlə cari vergi haqqında anlayışı olmayanlar üçün, sıfır bazası olanlar üçün müəyyən dəyişik anlayışlardan bəhs etdik. İlkin anlayışlarımız formalaşdı. Bugün də dedik ki, bəs bu ikinci video dərsində də onun elə ki, daha da elmi cəhətdən baxacağıq, praktik göndərilməsinə baxacağıq. Ondan sonra əgər vaxtımız çatmasa, əlavə də ümumi cəhətdən dəyişik elm maddələr üzrə üçüncü videosunda bunu dəyişik izah edərik. İndi deyək ki, başlayaq. İndi deyək ki, ətraflı şəkildə baxmamışdan öncə bu birinci videomuzdakı 1-2 dəqiqəlıq ona deyək ki, təkrar şəkildə baxaq, ondan sonra davam edək. Biliyimizi bir dənə yeniləyək, ondan sonra davam edək. Bu maddələrə hələlik baxmayaq. Çünki maddələrə baxanda deyək ki, biraz çətindir. Müəyyən anlayışlarımız formalaşsın, ondan sonra arayışın formalarına baxaq, deyək ki, göndərilmədə baxaq, ondan sonra gəlib deyək ki, ən sonunda maddələrimizə baxarıq. Yaxşı. Gəldik deyək ki, bu birinci cədvəlimizə. Deməli, bu cari arayışın göndərilməsi məqsədi nə idi? Bir il müddətində deyək, büdcə boşalırdı. Həmin büdcəyə davamlı pul axını deyək ki, təmin etmək üçün neynədir? Sahibkarla belə razılığa gəldik ki, iki metodumuz var. Sən bu cari deyək ki, 2026-cı ilin bəyannaməsi vergisi 19.800, 19.700 manat bu vergini ödəməmişdən öncə 4 il üzrə cari bu vergiləri ödə. O da deyir ki, yaxşı, mən razıyam, amma ki, bunun hüquq əsası nədir? Biz də dedik ki, bunun deyək ki, 2 dənə metodu var. Birinci metod nə idi? Biz deməli 2025-ci ildə 180.000 manat gəlirimiz olmuşdu, 90.000 xərcimiz olmuşdu, yerdə qalmışdı 90.000 manat mənfəətimiz. Bu da sadə olanların müəssisə üzərindən, düzdür? Ondan sonra nə eləmişdi? 18.000 manat 2025-ci ildə mənfəət vergisini ödəmişdi, düzdür? Deməli, Mikail müəllim bizə dedi ki, birinci metodumuz nədir? Keçən ildə burada deyək ki, bax buradakı deyək ki, əməliyyatlar var. Bax, bunun dövriyyəsi 2026-cı ilin dövriyyəsidir. Sadəcə olaraq rublər üzrə bölmüşük. Deməli, birinci metodumuzda nə oldu? Bu 2000 cari ilin dövriyyəsinin heç bir məlumatlarına baxmadan, keçən ilin məlumatları əsaslı, keçən illəri nə qədər mənfəət vergisi ödəmişdirsə, həmin mənfəət vergisini 4 rüb üzrə 4də 1 büdcəyə avans olaraq ödəyirdi. Düzdür? Bu da nə qədərdir? 4500, 18.000 vurduq, deyək ki, 4də 1-ə və yaxud deyək ki, 25%-ə vurduq. Bu da 4500, ilin axırında cəmi nə qədər, ilin axırında büdcə saniyə, ilin axırında deməli bu adam büdcəyə 18.000 manat mənfəət vergisi ödəyirdi. Bu qələmi də aktivləşdiririm. Bu hardan aktivləşir? Buradan deyək ki, aktivləşdirdik qələmimizi də. İlin axırında mənfəət vergisi bəyannaməsini verdi. 19.700 manat mənfəət vergisi 2026-cı ilə görə hesablandı. 4 rüb ödədiyi cəmi cariləri, 4500-lər 4 rübü 18.000-i çıxdıq. Büdcəyə də axırda da ödədi 1700 manat mənfəət vergisi. Düzdür? Ödədiyi də buydu. Düzdür? Ondan sonra dedi ki, bəs onun ikinci metodumuz var. Sahibkar dedi, bu ikinci metodun nədir? Sahibkara da cavab verdi ki, keçən illəri ödədiyi mənfəət vergisi. Bunun bir hissəsi səhvdir. Bu 5 dəqiqə sonra bu videoda baxacaq, izah edəcəm. Deməli, ödədiyimiz bu mənfəət vergisi ümumi deyək ki, bu 180.000-in içində o neçə faizdir? Biz də tapdıq ki, xüsusi çəkini ki, bunu da adını qoyduq xüsusi çəki, tapdıq ki, deyək ki, 10%. Bunu da hardan tapdıq? Bu 18.000 ödədiyimiz mənfəət vergisini, deyək ki, 180.000 ümumi gəlirə böldük, 10%-i tapdıq. İndi də bu da gəlirdi, nə inirdi? Dövlət də dedi ki, bu rübdə nəqd xərcimizə baxmadan, mənfəətimizə baxmadan, ümumi gəlirimiz nə qədərdir? 25.000 manat. Gəldi 25.000-i burada birinci rübdə vurduq həmin keçən ilin xüsusi çəkisinə 2500 manat carimiz. Ondan sonra ikinci rübdə. Hər rübün özünün deyək ki, gəlirlərinə uyğun olaraq. Mən dedim ki, yox, bu mənə çətindir, bunu istəmirəm. Dedik ki, nədir? Onda nə edirik? Deməli, 30.000, bu rübün gəliri 30.000 manatı götürdük, vurduq, deyək ki, keçən ilin xüsusi çəkisinə 3.000 manat cari vergi. 4-cü rübdə də eyni ilə 35.000 gəliri vurduq bu xüsusi çəkiyə, bu da elədi 3.500 manat cari. 4-cü rübdə də gəldi yenə onun da 30.000 manat gəliri vurduq bu xüsusi çəkiyə 3.000 manat cari. Cəmi carilərimiz də bu rübdə nə qədər elədi? Gəldi ilin axırında. Deməli, mənfəət vergi bəyannaməmizi verdi. İlin axırında elədi 19.700 manat mənfəət vergi. Çıxılsın carilərimizin də cəmi nə qədər eləyir?
carilərimizin cəmi eləyir 5500, 9000, 12000 manat cari. Burada da cəmi carisi elədir 12000 manat. İndi sahibkar da hansı metodu istəyirsən seç, ürəyin hansını istəyirsə. Burada da 7700 manat da mənfəət versin, ilin axırında ödədi büdcə. Bu oldu iki metodumuz, düzdür? Ondan sonra gəldik dedik ki, bəs birdən bu iki metodu, birinci metodu, ikinci metodu tətbiq etməyimiz üçün bizə hansı məlumatlar lazım idi? Keçən ilin məlumatları lazım idi, düzdür? İndi birdən gəlirik ki, biz müəssisəni bu il yaratmışıq. Bizim yoxdur keçən ilimiz, bölümümüz yox idi, hələ doğulmamışdıq. Deyək ki, müəssisə doğulmamışdı, deyək ki. İndi də bunu gətirək bura ataq, bircə saniyə. Deyək ki, bax, yoxdur. Yox. Düzdür, orada bu 5 dənə göstərmişdi. Amma mən sizə elə ki, mən yormamaq üçün bu 5 dənə, deyək ki, bu 5 dənəmiz nə idi? Bu yaxşı, bir də baxaq ona. Bir də baxaq. Niyə bilirsiniz? Bu hara getdi və bizə. Açdı. Deməli, hansı hallarda deyək ki, xüsusi deyək ki, rejimi tətbiq edirdi. Birinci, ikinci metodu tətbiq etmək olmurdu. Əvvəlki il fəaliyyəti olmayıb, əvvəlki il vecudla mənfəəti olmayıb, əvvəlki il deyək ki, onun nədir? Əvvəlki zərərlə bitirib və yaxud deyərdi ki, əvvəlki illəri deyək ki, onun nədir? Elə sadələşmiş, deyək ki, sadələşmiş bu vergi ödəyicisi olub. Hələlik bunun üstün bağlayaq, bu bizə lazım deyil. Bu bizə lazım deyil, deyək ki, birini seçərik. Gəldik bura. Gəldik bura, əvvəlki fəaliyyəti yoxdur. Əvvəlki fəaliyyəti yoxdursa, ümumi gəlirini bilmirik, bu vergi dərəcəsini bilmirik, xüsusi çəkini deyək ki, tətbiq edə bilmirik. Onun üçün neyinirik, amma neynəməliyik? Bundan da cariləri almalıyıq. Onun üçün gəldik, bax, buradakı bu dövriyəni, cəmi rüblük dövriyələri, bunları kapravat elədim, getdik bura. Deyək ki, bunun üzrə baxanda rahat olacaq. Bunun üzərinə baxanda rahat olacaq. Bura gətirdik, neynədir? Davam eləyək, bir dənə də bunu da düzəldim, bunu da bir dənə də düzəldim. Bircə dəqiqədə gözləyin. Öyrənmək istəyənlər video istəyirsən 1 dəqiqəlik video olsun, istəyirsən deyək ki, 25 saatlıq video olsun, onlar baxacaq. Gəldik bura. Bəzən şikayət edirlər ki, bu video uzun video olmasın. Yox. Deməli, deyək ki, bu neynədir? Üçüncü, deyək ki, xüsusi rejimdə bu neynədir? Gəlirimiz nə qədərdir? Gəlirimiz 25.000, xərcimiz 2.000. Birinci rübdə yanvar-mart ayının deyək ki, aralığında. 25.000 gəliri, 2.000 xərcimiz, 23.000 manat mənfəətimiz vurdıq, 20%-ə 4.600 manat mənfəət verisi, həqiqətən də reallıqda bunu deyək ki, ödənməlidir. Amma büdcə prezident nə dedi? Dedi ki, minimum 75%-ni ödə. Bu da elədi 3450 manat, 3450 manat carini ödədik büdcə. Düzdür, burada yazım 3450 manat cari, birinci rübdə. Ondan sonra ikinci rübün gəldi, deyək ki, ikinci rüb dövlət bizə o nə dedi? Dedi ki, artan yükünə. 2 rübün gəlirin, 3 rübün gəlirin, 4 rübün gəlirin bu toplayırıq. Deyək ki, gəlirlər xərclərim. Neynədir? İndi bunu da niyə deyir? Deyək ki, başqa bir videoda ona da gələr. Yoxsa ki, belə video deyək ki, ağırlaşacaq. Gəlirlərimiz 2 rübün gəliri 25.000, ondan sonra ikinci rübün gəliri 30.000, cəmi gəlirimiz 2 rüb üzrə yanvardan iyun arası. Bu elədir 55.000. Xərclərimiz 2.000, bu da ki 6.500, ikinci rübün xərci deyək ki 8.500. Elədir, gəlirdən xərci çıxdı 46.500, 20%-ə 9.300, minimum 75%-ni vurdu 6.975 manat. Bu 6.975 manat 2 rübə görədir, düzdür? Amma biz birinci rübdə ödəmişdik, birinci rübdən ödədiyimizi çıxaq. Estağfurullah. Birinci rübdə ödədiyimizi çıxaq, birinci rübdə ödədiyimizi, bax, buradakın gəldi, çıxdı. Nə qədər ikinci rübdə büdcəyə nə qədər hesablamamız oldu? 3525 manat. Bunu da gətirək buraya yazaq. 3525 manat. Düzdür? Ondan sonra gəldi üçüncü rübə. Gəldi üçüncü rübə. 3 rübün gəlirini topladıq. 25.000, 30.000, 35.000, 90.000 gəliri, 3 rüb üzrə xərci 16.000. Yerdə qaldı. Deyək ki, 74.000 vurdıq 20%-ə 14.800. Bunu da minimum 75%-lə vurdıq. Bu da elədi 7.000, 75%-lə vurdıq. Elədi 11.100 manat.
Birinci il ödədiyimizi çıxdıq, ikinci il ödədiyimiz buradakını çıxdıq. Ondan sonra yerdə qaldı 4125 manat, bu 4125 manatı ödədik deyək ki, büdcəyə. Düzdür? Birinci ildə nə idi? 3525. Üzrü hesabını ne belirli bilmirəm. 3450 manata bir. Neyse. Ha, gəldik ondan sonra 4-cü rübə gəldik. Gəldik deyək ki, 4-cü rübə. 4 rübə üzrə gəlirlərimizi topladıq yanvardan dekabr arası. 120.000 gəlirimiz, 21.500 manat 4 rübə üzrə xərcimiz, 98.500 qaldı, 20% vurduq. Elədi 19.700, bunda vurduq 75%, elədi 14.775 manat, bunu da belə çəkim. Ha, burada da qaldı. Burada da gəldik. Burada da gəldik. 14.775 çıxılsın 3.450 manat. Bu birinci rübümüzün Bu bizim birinci rübümüzün ödədiyimiz, ikinci rübü ödədiyimiz, üçüncü rübü ödədiyimiz, dördüncü rübdə də nə qədər qaldı? 3675 manat. İlin axırı gəldi, mənfəət vergi bəyannaməmizi verdi. Vergimiz nə qədər eləyirdi? Burada da vergimiz eləyirdi 19700 manat, düzdür? 2026-cı ilin bəyannaməsi. Birinci rübü nə qədər ödəmişdi? Birinci rübü ödəmişdi. Hədi burada var aslında. Birinci rübü ödəmişdi 3450 manat, ikinci rübü ödəmişdi 3525 manat, üçüncü rübü ödəmişdi görsən, hamısı bunları silim. Birinci rübü ödəmişdi nə qədər? 3450 manat. Niyə sildim ben bunu? Sonra ikinci rübə ödəmişdi 3525 manat, üçüncü rübə ödəmişdi 4125 manat, dördüncü rübdə ödədik büdcəyə 3675 manat, yerdə nə qaldı? Baxın görün. 19700 çıxılsın, 3450 çıxılsın, 3525 çıxılsın. 4125, bu da çıxılsın 3675. İlin axırında da nə qədər ödəyəcəm büdcəyə? 4925 manat. İndi keçdik deyək ki, böyük müəssisələr üzərindən. Bunun deyək ki, bura kimi danışdıqlarımız ümumi deyək ki, anlayışı idi. Bir hardasa 10% hissəsi də səhv idi. Bu səhvlərimizi də deyək ki, ikinci videoda deyək ki, düzəldəcəyik. Yaxşı. Gələk indi ikinci cədvəlimizdən başlayaq. İkinci cədvəlimizdə nə idi? Bizim belə bir dənə müəssisəmiz var idi. Birinci dəfədən keçdik. Deməli nə idi? Birinci dəfədən keçəndə. Bu deyək ki, xırda müəssisə idi, ancaq gəliri var idi, bir dənə xərci var idi. Az da olması, heç nə yox idi. İkinci böyük müəssisəmiz var idi. 150.000 manat gəliri, ondan sonra 30.000 manat sığorta ödənişi olmuşdu. Ondan sonra mikro sahibkar idi. Bu tipli müəssisə üzərinə deyək ki, bu gedək cariyə. Yaxşı. Ondan sonra gələk deyək ki, ikinci cədvəlimizə. Hardan gəlib düşdü bu ikinci cədvəl? Elə bu ikinci cədvəlimizdir. Bu da getdi, gəldik bura. Gəldik bura. 151 birdən başlayaq. Düzdür, 151 birdən başlayaq. 151 birdən. Deməli biz dedik ki, bu carilərin arayışını göndərməliyik. Düzdür. Bu 151 birinci maddə var idi. Hər ilin deyək ki, 4-1. Ona görə arayış göndərməyəcək. Arayış lazım deyil. Yaxşı. Çünki niyə? Dövlət onun bilir də, keçən illərin deyək ki, gəlir mənfəət versin, bilir ki, biz onun keçən il 18.000 manat mənfəət verisi ödəmişdi. Onu özü 4-1 götürür. Bizdən deyək ki, alır onu. Amma ki, ikinci metodu, üçüncü metodu elə tətbiq etməyinə onlara görə arayış göndərməli. İndi gəlirik bura. Deməli, birinci metodda dedik ki, 4-1 metodudur. Arayış göndərməyəcək, yəni heç bir əziyyət çəkməyəcək, dövlət bütün əziyyəti özü görəcək. Yaxşı, hər rüb gələndə deyək ki, 4-1 bu vergiləri özü hesablayacaq. İndi gəlirik. Baxırıq, görürük ki, elə keçən il indi böyük müəssisə üzərindən gedirik. Keçən illər ümumi gəlirimiz olub 180.000 manat. Bu ümumi gəlirin, orada o bir məsələmizdə deyək ki, qeyd eləmişdik. Ümumi gəlir. Bu da ümumi gəlirimiz hardan formalaşır? 150.000 manata deyək ki, kompüter satmışıq. Bir də
Sığorta hadisəsi baş verir, qəza hadisəsi baş verir, sığorta şirkəti bizə bir 30.000 manat pul ödəyir. Düzdür? O dəfə də o nə demişdi? Bu sığorta gəlirinə mənfəət vergisinin maddəsində 106-cı maddədə azad olma vermişdir. Düzdür? İndi ümumi gəlir bu cədvəlimizdə özümüz üçün tərtib etmişdik. 180.000 manat ümumi gəlirimiz, amma ümumi gəlirdən nə qədər azad olma verdi? Ümumi gəlirdən 30, bu deyək ki 2025-ci ilin fəaliyyətidir. Ümumi gəlirdən 30.000 manata çıxırıq, 30.000 manata bura qeyd elədik. Yerdə qaldı vergiyə cəlb olunan gəlirimiz 150.000 manat. 90.000 də xərcimiz var. Bu da başqa bir böyük məsələdir. Yerdə qaldı xərcimiz 90.000, yerdə qaldı 60.000 manat mənfəətimiz. Düzdür? Bu da deyək ki, mikro sahibkarımız olduğundan və yaxud hansısa mənfəəti azad olma olduğundan, deyək ki, investisiya təşviqi var. İndi onlara baxmırıq, mikro sahibkar olduğundan. Bunları əvvəlki videolarda keçmişdir. Mikro sahibkar olduğundan mənfəətin 75%-ni 60.000-ə bu 75% azad olma verdi. 60.000-i də vurduq 75%-ə, bu da elədi 45.000 manat. Düzdür? İndi gəlirik buna mənfəət vergisinin deyək ki, hesablanmır. 60.000-dən də bu 45.000-i çıxdıq, mənfəət azad olması. Yerdə qaldı vergiyə cəlb olunan mənfəəti deyək ki 15.000 manat. 15.000-i də 20% mənfəət vergisinə vurduq. Keçən illəri dövlət büdcəsinə 3.000 manat mənfəət vergisini ödədik. Düzdür? Keçən illəri 3.000 manat mənfəət vergisi. İndi gəlmişik görək ki, birinci metodu seçirik. O 4x1 metodu var idi, həmin metodla. İndi gəlirik. Bu deyək ki, 2025-ci ilin birinci rübündə deyək ki, gəlirimiz olub 25.000, bu 5.000-də gəliri azad olmaz. Hər hansı deyək ki, bir ondan azad olmaz. İndi mən burada sığorta yazdım və yaxud bu vergi borcunun bağışlanması olsun. Ola bilər gəlirə 5.000-də gəlirə deyək ki, azad olması var. Vergiyə cəlb olunan gəliri oldu 20.000 manat, xərcləri də 2026-nın dövriyyəsidir ha bu. Yaxşı, bu deyək ki, 2025 bitdi, 2026-cı ilin dövriyyəsidir. Vergiyə cəlb olunan gəlir 25.000, gəliri azad olması 5.000, vergiyə cəlb olunan gəliri qaldı 20.000, gəlirin əldə edilməsi bağlı xərci 4.000, yerdə qaldı mənfəəti 16.000. Deyək ki, misal olaraq mikro sahibkar olduğundan bu 16.000-i də 75%-ni azad olma verdiyi, bu da mənfəəti azad olması 12.000. Yerdə qaldı 4.000 vergiyə cəlb olunan mənfəəti, onu da 20%-lə vurmalıyıq, 800 manat mənfəət vergisi verməliyik. Düzdür? Buranı silin, bura bizə lazım deyil. Bura bizə lazım deyil. Bunu silin, bu bizə lazım deyil. Həssə cədvəli göndərəndə bunlar onun içində olacaq. Narahat olmayın. Deməli dedi ki, dövlət də nə dedi? Dedi ki, 2026-cı il gəlməmişdən öncə, ilin axırı bəyannamə verməmişdən öncə cariləri bir-bir, deyək ki, bu metod, hansı metod üzrə onu seç, cariləri avans ödə. İndi biz birinci metodu seçsək, bu dövriyyələr, bu rübün dövriyyələri bizə lazım idi, yox. Bu rübün dövriyyələri nə vaxt lazım oldu? O bir metodları seçəndə. Keçən illərin nə qədər mənfəət vergisi ödəmişdik? Birinci metodumuz nə idi? Keçən ilin 4x1. Deməli, Vergilər Nazirliyi bizim dövriyyəmizə baxmadan, əgər birinci metodla razılaşsaq, özdə arayışla, heç nədə göndərmirik. Bu vergi orqanı özü avtomatik olaraq birinci rübdə 750 manat, 3000-in deyək ki 4x1, 750, ondan sonra gəldi 750, bu deyək ki, avans şəkildə bu rüblük pulları, bu məbləğləri bizdən aldı. Cəmi nə qədər cari ödədik? 3000 manat cari ödədik. Gəldi 2026-cı ilin mənfəət bəyannaməsini göndərəndə 120.000 manat ümumi gəlirimiz, gəliri azad olmamız 24.500, yerdə qaldı mənfəət vergisi, sanki mənfəət vergisi bəyannaməsini veririk. Mart ayını deyək ki 30-dur. 95.000 vergiyə cəlb oldu, 95.500 vergiyə cəlb olunan gəliri 23.500. Xərci 72.000 mənfəəti, deyək ki, mikro sahibkar olduğundan 54.000 manat mənfəət azad olması, yerdə qaldı 18.000-i, indi 18.000-i ilin axırında da 20%-ə vurduq, ilin axırında da 18.000-i 20%-ə vurduq. Deməli, mənfəət vergisi nə qədər ödəməliyik büdcəyə? 3600 manat mənfəət vergisi. Amma cari nə qədər almışdı bizdən? Cari 3000 manat, carini bizdən tutmuşdu, ödəmişdi öncədən avans şəkildə, yerdə qaldı 600 manat, mənfəət vergisi bəyannaməsindən sonra da bu 600 manatı ödədiyi büdcə şot. Deməli, bu birinci metodu seçəndədir. Deməli, nə oldu?
arayış göndərmirik, heç nə göndərmirik, heç bir deyək ki, əziyyət çəkmirik. Vergi orqanı keçən ilin mənfəət vergisi məlumatları əsasında 4/1 bu vergiləri hesabladı. İlin axırına bəyannaməmizi verdik. Ödədiyimiz 3000 manat avansları, deyək ki, cariləri çıxdı. 600 manat vergində ilin axırda ödədik büdcə. Yaxşı, bundan deyək ki, birinci metodumuz qutardı. Ondan sonra ödəci bu şeydir, mürəkkəb sistem. İndi ola bilər ki, sizdə şey yoxdur. Nədir onadır? Yox, bu lazım deyil. Bununla sizə mən yormayayım. Bunu da bu hissəsini başa düşdük. Çünki birinci videoda izah eləmişəm sadələri. Ondan sonra deyirik ki, yox, biz bundan razılaşmırıq. Biz istəyirik ikinci metodu seçək. İndi gəlin baxaq görək ki, ikinci metodda və nətər olur? Mürəkkəb müəssisə üzərində. İndi də gələk ikinci metoda. Yaxşı. İndi bu ikinci metodun içində 3 hal var, amma biz elə ki ən sadəsindən başlayaq. Yaxşı, ikinci metod. İkinci metodumuz nə idi? Xüsusi çəki əsasında. Düzdür? Ödədiyimiz mənfəət vergi, keçən il ödədiyimiz mənfəət vergisi ümumi gəlirin içində xüsusi çəkini tapırdıq və hər rübün elə ki belə gəlirinə vururduq. Düzdür? Amma bu səhvdir. Bu səhvdir. İndi burada onu deyək ki, asan dildə izah edəcəm, amma ki 151-2-ni, yəni bu ikinci metodu 3 mərhələdə izah edəcəm. Bu bəzən mühasibələrdə bir damcı iş eləfi səhvliklər olur, onlardan elə ki izah edəcəm. Amma ki ətraflı izah eləməyim üçün elə ki 3 dənə mərhələdə izah edəcəm. 151-2-ni, yaxşı ikinci metodu. Deməli, hardan başlayaq? Biz elə ki əvvəlki birinci videomuzda mən demişdim ki, orada bir harca 20% deməli səhv var. Biz əvvəlki videomuzda xüsusi çəkini tapmaq üçün biz nə edirdik? Ümumi bu ödədiyimiz mənfəət vergisinin ümumi gəlirdə xüsusi çəkisini tapırdıq. Məsələn, nə edirdik? Bunu bir dənə el bərabər yazın. Bir dənə bircə saniyə gözləyin. Bircə dəqiqə gözləyin. Bunu dəyişim. Biz xüsusi çəkini tapanda biz nə edirdik? Bərabər 12.000-i bölürdük ümumi gəlirə. Düzdür? Buradakı ümumi gəlirə bölürdük. Ümumi gəlirə. Ümumi gəlirə böləndə görsən, məsələn, deyək ki 66% eləyir. 66% nə deyir? Deyək ki 7% eləyir. Düzdür? Bu 7%-dən də biraz az eləməlidir. 6,67% eləyir. Əslində, real, deyək ki, həqiqisi olan, ən düzgünü olan, o deyək ki, mən dediyim səhvdir. Bax, bu metod səhvdir. Bu vergini ümumi gəlirə bölür. İndi nəyə bölürük? Gələcək. Bunu da buradan sileyim. Deyək ki, qanunverici deyir ki, bu vergini ümumi gəlirə bölmür. Bu vergini vergiyə cəlb olunan 150.000 manat gəlir. Vergiyə cəlb olunan gəlirə bölür. Yəni 12.000-in 180.000-ə yox. Baxın. 12.000-i 180.000-ə yox, 12.000-i 150.000-ə bölür. Sadəcə olaraq oradakı deyək ki, asan məsələ idi, ilkin xarakteri məsələ idi, onun üçün mən 180.000-ə bölmüşdüm. Amma qanunvericilik nə deyir? Məsələn, deyək ki, bizim elə keçən il 2026-cı ildə 180.000 manat gəlirimiz oldu. Bunun 150.000 manatı deyək ki, kompüter satışından 30.000 manatda gəlirə deyək ki, azad olmamız vardı. Sığorta ödənişi var idi. Deyək ki, sığorta hadisəsi baş vermişdi, sığorta bizə pul vermişdi. O sığortaya azad olma vermişdi. Ondakı adı nə idi? Gəlirə azad olma. Düzdür? Deyək ki, onların cəmin topladı. Qoydu belə, mən yazmasam alınmaz. Bunu belə mən yazım. Video çox olsa da eyb yox. Öyrənmək istəyən baxacaq. Deyək ki, 180.000 kompüter satışından idi. Düzdür? Üstünə gəlinsin. 30.000 də sığorta bizə pul vermişdi. Bu sığorta ödənişi almışdı. Qanunverici nə deyirdi? Bu gəlir azad olmadı. Düzdür? Bunun hamısını topladıq. Elədi 2025-ci ildə 180.000 manat gəlirimiz. 30.000-ə də azad olma verdiyimizdən 30.000-i də buradan çıxdı. Yerdə qaldı nə? 150.000 manat. Bunun da adı vergiyə cəlb olunan gəlirimiz. 90.000 manat da xərcimiz, yerdə qaldı 60.000 manat mənfəətimiz. Deyək ki, mikro sahibkarda deyil. Mikro deyil. Mikromuz yoxdur. Mikromuz deyək ki, 3 iş dövriyyəmiz 200.000-dən aşağı olsa da, amma 3 işçimiz olmadığından mikro sahibkarlığa düşmədi. Gəldik, tapdıq ki, 60.000-də 20%-ə vurduq, elədi 12.000 manat mənfəət verisi. Bu 2025-ci ildə bu getdi, düzdür? İndi gəldik 2026-cı ildə fəaliyyətimiz olanda neynəməlidir? Avans cariləri dördürüb ödəməlidir, düzdür? Bayaqları birinci metoda baxdıq, ikinci metodda da
nə etməlidir? Xüsusi çəkini tapmalıdır. Dedik ki, əvvəlki videolarımda da xüsusi çəkini tapmağımız səhv imiş. İndi də nə düzdür? 12.000 ödənilmiş, keçən ödənilmiş mənfəət vergisi ümumi gəlirdə yox, vergiyə cəlb olunan gəlirə bölürük. Yaxşı, indi bizim gəlirə azad olmamız olmasa, bu 30.000 olmasa, elə ümumi gəlirimiz elə vergiyə cəlb olunan gəlirə bərabər olacaq. Amma 30.000 ki azad olmamız olduğundan, deməli vergiyə cəlb olunan gəlirimiz nə qədər oldu? 150.000 manat vergiyə cəlb olunan gəlirimiz oldu. İndi xüsusi çəkini tapanda nə etməli? Ümumi gəlirə yox, hara bölməli? Vergiyə cəlb olunan gəlirə. Düzdür? Bunda 12.000 manat ödədiyimiz mənfəət vergisini 150.000 manata böldük. Tapdıq gördük ki, xüsusi çəki nə qədərdir? Xüsusi çəkimiz 8%. Düzdür? İndi gəlirik, indi burada 2026-cı ilin 1-ci rübünə cariləri göndərməli, 25.000 gəlirimiz, sonra 5.000 manat gəliri azad olmamız varsa, bax deyək ki, burada yoxdur, bax, bir də bunu buradan silə, yoxdursa, elə gəlirimiz, elə vergiyə cəlb olunan gəlirimizə bərabər olacaq, düzdür? İndi biz deyək ki, varımızdır da 5.000 manat gəlirimiz. 5.000 manat oldu, gəliri azad olmamız, vergiyə cəlb olunan gəlirimiz oldu 20.000 manat, xərcimiz 4.000, mənfəətimiz 16.000 manat, axırda da gəlirik mikro sahibkar da deyilik, 16.000, indi mikro sahibkar halına ikinci cədvəlimizə gələcək. 16.000-də vurmalıq 20%-ə mənfəət vergisi ödəməlidir, amma carinin o nə qədər ödəyəcək? Xüsusi çəki ilə, düzdür? Xüsusi çəkimiz də nə edirik? Burada 8%. Deməli, vururuq 20.000-ə, bax, bura gələr, görürsən? 8, deməli 20.000-i, buradakı vergiyə cəlb, buranı yox, bax, bayaqdan əldə edirəm, buranı yox. Vergiyə cəlb olunan gəlirə vurduq 8%-ə, ödənilməli carimiz nə qədər oldu? Birinci rübdə 1600 manat. Demək, xərclərə baxırdıq, o biri cədvəlimizdə birinci videoda yox. Ondan sonra gəldik ikinci rübə. Birinci metodda amma nə qədər ödəməlidir? Keçən il ödədiyimiz mənfəət vergisinin 4/1, 3.000, 3.000, 3.000, 3.000. Amma ikinci metodu seçəndə nə idi? Xüsusi çəki ilə, deməli xüsusi çəkini 8% xüsusi çəki 20.000 gəlirimizi yox, vergiyə cəlb olunan gəlirimizi xüsusi çəkiyə vurduq. Tapdıq ki, birinci rübün carisi 1600 manat. İkinci rübdə baxırıq 30.000 gəlir, 6.000 manat gəlirə azad olmamız, yerdə qaldı 24.000 vergiyə cəlb olunan gəlirimiz, xərclərimizə heç nəyə baxmadıq. Xüsusi çəkini, deməli 24.000 vergiyə cəlb olunan gəlir, xüsusi çəkini 8%-ə vurduq, elədi 1920 manat ikinci carimiz. Ondan sonra gəlirik, deyək ki, üçüncü carimizə gəlirik. 35.000 ümumi gəlir, 7.000 bunun deyək ki, azad olması. Niyə belə oldu? 35.000 ümumi gəlir, deyək ki, 7.000 gəlir azad olma, 28.000 manat vergiyə cəlb olunan gəlir. Cari tapmaq üçün nədir? 28.000 manatı vurduq vergiyə cəlb olunan, 28.000 manat vergiyə cəlb olunan gəlir. Xüsusi çəkiyə vurduq, tapdıq ki, üçüncü rübün carimiz 2400, yox, deməli 2240 manat. Dördüncü rübədə gəldik, yenə gəlirimiz 30.000, gəliri azad olunlarımızı çıxdıq, yerdə qaldı 23.500 manat vergiyə cəlb olunan gəlirimiz. Bunu da vurduq xüsusi çəkiyə, bu da axırıncı rübün caridir, elədi 1880 manat. İndi deyək ki, birinci videoda müəyyən anlayışlarımız var idi. İndi birimizi daha da mükəmməlləşdirdik ki, xüsusi çəkini tapanda ümumi gəlirə yox, vergiyə cəlb olunan gəlirə tapı vurub xüsusi çəkini tapmalıyıq. Bunu da bildik. İndi gələk carinin deyək ki, arayışını göndərməyə. Deməli, birinci metodla olanda, bu deyək ki, 3000 metodu, 3000 metodu olanda arayış göndərirdi. Yox, orada qəti arayış deyək ki, göndərmirdi. Deyək ki, bu vergi orqanı müşavirlərinin özü avtomatik o vergiləri özü bizim üçün hesablayırdı. Yaxşı. Ondan sonra, amma ikinci metodda nə idi? Biz deyək ki, arayışları göndərməliyik. İndi gəlirik, bunu deyək ki, arayışına. İndi buradan bir-bir başlayaq. Yaxşı, burada biraz çalışacağım, elə ki, sizi ətraflı şəkildə deyək ki, izah edim. İndi gəldik bu vergi orqanı bazasına girdi. İndi deyək ki, özüm göstərəcəm sizə. Bircə dəqiqə. Asan imza ilə daxil oldu. Oy, nə belə? Asan imza ilə daxil oldu. Bu kod gəlsin. Daxil oldu. Ondan sonra gəldik, deyək ki, buradakı bu bölməyə ərizələr bölməsinə. Ondan sonra buradan daxil oldu. Gəldik, cari deyək ki, cari vergi ödəmə hesablaması haqqında arayışın təqdim edilməsi. Düzdür? Deməli, cari
metod birə görə cari arayışı biz deyək ki, özümüz göndərmirdik, amma 151-2-ni biz göndərməliyik. İndi buradakı arayış formasını orada deyək ki, elə ki, Excel-ə köçürmək istəyirəm. İndi burada bunlar avtomatik gəlir, bu məlumatlar bizi çaşdıracaq. Onun üçün Excel-də bax görsən, bax buradakı nə sətirlər var, bax bu sətirlərin hamısını Excel-ə özüm gətirmişəm. Yaxşı, 151-2-ni deyək ki, seçdik, 151-5-i 5-i kimlər seçirdi? Əvvəlki fəaliyyəti olmayanlar. Amma bizim deyək ki, əvvəlki fəaliyyətimiz varsa, 151-2-ni seçdik, kassa metodu yoxsa kassanı, hesablama metodu yoxsa deyək ki, hesablamanı seçdik. Bax, buranı seçən kimi, görsən, buradakı məlumatda avtomatik özü gəlir. Bax, bura heç bir dəyişiklik eləmək olmur. Niyə dəyişiklik eləmək olmur? İndi gəlirik ora, bax, görürsünüz, bax, burada heç bir dəyişiklik eləmək olmur. Amma buradakı məlumatları yazmaq olur. İndi niyə olur? Ona gələcək. Gələr keçək, bu burada hazır qalsın. Bura gələr keçək Excel-də izah edin. Çünki bu bizi biraz qarma-qarışıqla salacaq. İndi bax görsən, bax bir də deyirəm. Bizdə saniyə. Bax, bura gəldik, görsən, bunlar özü deyir ki, bu sətirlər avtomatikdir. Birinci gələk ona baxaq görə niyə avtomatikdir. Hə, deməli, burada bu cari arayışın bu birinci hissəsində bax görsən, eyni cədvəllərdir onsuz. Deməli, bizə o nə lazım idi? Bu cari arayışın bu ikinci metoduna göndərməyimiz üçün keçən ilin bura gəlirik, vergi orqanı özü avtomatik olaraq ümumi gəliri gətirir. Yox, vergiyə cəlb olunan gəlirimizi gətirir. Düzdür? Vergiyə cəlb olunan deyək ki, gəlirimizi gətirdi. Ödədiyimiz mənfəət vergisi nə qədər idi? Bax, keçən ilə baxaq, bax, görsən, bax, vergiyə cəlb olunan gəlirimiz. Düzdür? Həmin bəyannaməni göndərmişik, bu vergi orqanında bizim məlumatlarımız var. Həmin bəyannamədən vergiyə cəlb olunan gəliri özü gətirdi. Düzdür? 12.000 ödədiyimiz mənfəət vergisinin, 12.000 ödədiyimiz mənfəət vergisinin bu vergi orqanı özü gətirdi. Yəni buralara bax gördük ki, bayaqlar bax görsən, bax bizdə bir də baxaq. Görsən buralara məlumatları mən daxil edə bilmirəm. Çünki niyə mən keçən illəri vergiyə cəlb olunan gəlirim burdadır. Elə ki var idi vergi orqanında özü avtomatik işlədi. Ödədiyim deyək ki, mənfəət vergisinin özü avtomatik işlədi. Ödədiyi xüsusi çəkini özü avtomatik hesabladı. Bax bu 632 manat 09 qəpik vergiyə cəlb olunan gəlirsə, o neçə faizi özü avtomatik gətirdi. Bunlara heç bir məlumatları daxil eləmir. Yəni əziyyət çəkmirsiniz. Əslində bunları yazmalıydı, amma deyir yazmadı. Özüm gətirmişəm onsuz bunları. Ondan sonra gəldik deyək ki, bu cədvəlimizə. Özü avtomatik keçən il məlumatlarını gətirdi, özü xüsusi çəkini hesabladı. Hə, buralara məlumatları özümüz daxil etməliyik. İndi bizim də, indi bunu deyək ki, ətraf şəkildə deyək ki, izah edəcək. Bizim qayməmiz nə qədərdir? Deyək ki, onun nədir? Elə satışımız, misal olaraq 25.000 manat bazada, düzdür? İndi birdən ola bilər, bu vergi orqanı özü avtomatik, bax, gözləm, bax, bura daxil eləmişəm. Bir də bazaya girəndə özü avtomatik gətirir. Bax, bizdə saniyə bir də bayaq yeri keçər, bir də bayaq yeri keçər. Bir də görürsən ki, bura məlumat yazanda, bura məlumatları özü avtomatik gətirir. Bir də baxsan, görürsən ki, 20.000 dövriyyə. Amma sən qaymələrə baxırsan, elə satışa baxsan, görürsən ki, 20.000 deyil də. Deyək ki, 20.000 olsa, elə dəymirsən, 20.000 qalır. Çünki niyə bu vergi orqanı sənin rüb üzrə qaymələri görür, MK çekləri, deyək ki, MK dövriyyəvi görür, ixracı görür. O biz əziyyət çəkməməyimiz üçün o məlumatları özü avtomatik bunu da gətirir. Amma əllə düzəliş eləmək olur. Əgər sizin deyək ki, rüb üzrə gəlirinizlə uyğun gəlməsə, bunu burada silirsən, götürürsən misal olaraq. Deyək ki, bunu buradan niyə silmir bu? Hə, bunu buradan sildin, götürdük. Deyək ki, əgər aşağı məlumatsa götürüb bura deyək ki 15.000 manatsa misal olaraq 15.000 manat misal olaraq 15.000 manatı özün qeyd elədin. Yaxşı? Yəni özü buranı görsən əziyyət çəkmədiyi, buranı əziyyət çəkmədiyi, buranı da deyək əziyyət çəkmədiyi, bu vergi orqanı bir də əziyyət çəkməməz bu məlumatları da gətirir. Rüb üzrə deyək ki gəlirimizi bilir axı. İndi buradakı əgər məbləğ səhv olsa, oradakı məbləğ 20.000-i sildin, məsələn oradakı məlumatı sildin, özünün rübi olaraq özünün məlumatlarını qeyd elədin. Sonra gəlirik özümüzün deyək ki cədvəlimizə. Bir də baxdıq, dediyim kimi, bizdə vergiyə cəlb olunan gəlirimiz o nə qədərdir? 20.000 manat, düzdür? Bazaya girən kimi, bazı özü buradan məsələn deyək ki, məsələn, elə 20.000 yazsa, elə onları əldə etməsin, elə 20.000 düzdür. Birdən baxdın gördün ki, burada yazıb deyək ki, 23.000 manat, 23.000 manat. Baxdın gördün ki, yox, sənin bu cədvəlindən bu uyğun gəlmir da. Onun üçün neynəyəsən? Bu 23.000-i buradan siləsən, özünün vergiyə cəlb olunan gəliri bura qeyd eləyəsən. Yaxşı, buranı avtomatik versə qoyun. Çəkini verəmin ki, buranı nətər avtomatik verdi. İndi vergi orqanında bu məlumatları, bu 20.000 məlumatları hardan götürür? Avtomatik şeydir. Nədir onun adı? Onlar elektron qaymələrdən, MK çeklərindən, ixraclardan. Onları toplayır, gətirir məlumatları özü avtomatik verir bura. İndi əgər avtomatik versə, dediyim kimi,
Düz gəlməsə götürüb bu məlumatları özünüz əlindən daxil eləyəsiniz. Yaxşı? Görürsən bura mən nə yazmışam? Bura mən yazmışam ki, məlumatlar avtomatik inteqrasiya edilsə də düzəliş etmək imkanı mövcuddur. Yəni əgər dəyişikliğiniz varsa, dəyişdirəsiniz, özünüzün dəyişik uyğun rəqəminizi ora qeyd edərsiniz. Yaxşı? Ondan sonra gəl. İndi bizdə o nə qədər? Deyək ki, birinci rübün cari deyək arayışın göndərilir. Baxırıq görürük ki, gəlirimiz 25.000 cədvəlimizə, onsa gəliri azad olmamız 5.000, bir də qaldı 20.000. Xüsusi çəkinin nəyə tətbiq edirdi? 20.000-ə. Düzdür? Gəldi 20.000 manatı bura qeyd elədi. Ondan sonra deyək ki, mikro sahibkar olmadığımızdan, yəni mənfəəti azad olunmalarımız olmadığından, bura bir şey onun nədir? Elə qeyd eləmədik. Deyək ki, bu bölməyə qeyd eləmədik. Bu bölməyə qeyd olunan halı, deyək ki, bu ikinci cədvəlimizdə deyəcəm. Yaxşı, hələlik bu birinci cədvəlimizə baxırıq. 20.000-i qeyd elədin, mənfəəti və də heç bir azad olman yoxdursa, mənfəəti və də heç bir yox, gəlir birgə cəlb olunan gəlir 20.000. Hə, mikro sahibkar da deyirsənsə, bura heç nəyi elə qeyd eləmirsən, bu vergi orqanı avtomatik nə edir? Avtomatik olaraq bu 293-cü sətirdə. Deyək ki, bu 293-cü sətirdə. Buradakı mikro sahibkar əgər azad olman varsa, onu çıxır, azad olman yoxdursa nə edir? Bu 20.000-i xüsusi çəkiyə vurur, 1600 manat vergini hesabladı. Yaxşı, birinci rüb carimiz bu qədər. Deyək ki, ikinci metoda əsasən, deyək ki, birinci carimiz. Bu getdi, deyək ki, bəyənnaməyə, deyək ki, arayışı belə göndərdi. Yaxşı. Ondan sonra gəlirik ikinci rübə. Baxırıq görürük ki, ikinci rübdə gəlirimiz nə qədər cari hesablamışdı? Hə, 1600 manat. Burada da nə qədər idi? Hə, 1600 manat. Deyək ki, ikinci rübə gəldi. Baxırıq görürük ki, burada deyək ki, 30.000 manat. Gəliri azad olmamız var 6.000 manat. Yerdə qaldı nə qədər? 24.000 vergiyə cəlb olunan gəlirimiz. Deyək ki, bu ikinci rübün arayışını göndərməlidir. Gəlirik, baxırıq, görürük ki, qoyub burada məsələn, deyək ki, şey verir, bir 45.000 manat verir, məsələn, bir fərqli rəqəm verir. Nə edəsən, bu fərqli rəqəmi buradan sildin, gətirdin buradakı özünün deyək ki, 24.000 vergiyə cəlb olunan gəliri arayışa belə qeyd elədin, 24.000 manatı qeyd elədin, hə, özü götürdü, bu 24.000-i xüsusi çəkiyə vurdu, 1920 manat ikinci rübüzlə sənə carini özü deyək ki, hesabladı. Arayışı da imzaladın, ondan sonra buradan da deyək ki, arayışı imzaladım, belə göndərdim, söz getdi. O da gəldi şəxsi vərəqə işlədi. Bizim, deyək ki, baxın, şəxsi vərəqəmiz haradadır? Bizim şəxsi vərəqəmiz. Hə, deyək ki, ikinci rübündə, deyək ki, şəxsi vərəqəsinə gəldi, yox, buradakı məlumatlar dəsən səhvdir, onu şey eləmişdim, mikro görə gəlmişdim. Hə, eyb yox, bura baxmayaq, nəysə, nəhlə şey. Hə, bu düz gəlmədi, nəysə, obisi cədvələ uyğun şey eləmişdim. Hə, baxın, 24.000-i yazdım, 1920 manat bu vergin, deyək ki, hesablandı. Ondan sonra gəlirik, üçüncü rübə, 35.000, gəliri azad olman, deyək ki, 7.000, vergiyə cəlb olunan gəlirin qaldı, 28.000. Gəldim, gördüm ki, bir fərqli rəqəm oldu, bunu buradan belə dəyişirsən, bunların üçünə deyək ki, dəyişmək olun, bunlar deyək ki, avtomatikdir. Hə, bura yazdım, o nə qədər idi? 28.000 manat. Hə, 28.000 manatı bura qeyd elədin, 28.000 manatı qeyd elədin, özü avtomatik olaraq vurdu xüsusi çəkiyə 8%-ə 22, deyək ki, 2240 manat vergini hesablarıq. Görək, baxa görə bizim cədvəlimiz düzdür. Hə, 2240 manat. Hə, istəsəniz bir cədvəli WhatsApp-da yazarsınız, bunu göndərəm. Burada hamısı var tutdurar, yaxşı. 4 rübə gəldi, 30.000, gəliri azad olmamız 6.500, yerdə qaldı 23.500, 23.500-də gəldim, bura qeyd elədin, 23.500 manatda bura qeyd elədin, sonra avtomatik olaraq 1880 manat carinə baxa görə bir düz gəlir, hə, şükür Allaha biri düz gəlir. 1880 manat carinində hesabladı. İlin axırında gəldi, mənfəət vergi bəyannamən nədir? 120.000 ümumi gəlir, bunların hamısının cəmidir. 120.000 ümumi gəlirin, 24.500 deyək ki, gəliri azad olman, vergiyə cəlb olunan gəlirin qaldı 95.500, o xərcin 23.500, ondan sonra bu yerdə qaldı mənfəətin, deyək ki, 72.000, onu da buradan 20%-ə eləyir 14.400 manat mənfəət vergisi ödəməlisən. Amma cariləri nə qədər ödəmişdim, 1600 burada, 1920 burada çıxdı, deyək ki, 2240 çıxdı, 1880 çıxdı, axırda da mənfəət bəyannaməsini göndərəndən sonra bu 7640 manatı da ödədim büdcə. Sonra bununla qutardı, getdi. Yaxşı, bu videoya eləyərsiniz, belə təkrar baxarsınız. Hə, deməli, burada nə oldu? Deməli, bizə hansı rəqəmlər lazımdır? Bu rəqəmləri özü avtomatik verdi. Bunu da özümüz, deyək ki, özü avtomatik verir, məbləğ uyğun gəlməsə, əllə düzəliş etmək imkanı olur. Yaxşı, deyək ki, bu hissəndə hələlik baxmadıq, o biri deyək ki, bu biri cədvəlimizdə baxacaq. Buradan da özü xüsusi çəki 23.500-də xüsusi çəkiyə vurdu, burada baxa görə nədir bu düzdür, bu xüsusi çəkiyə vurdu, bu vergini də hesabladı. Vəsə. Deyək ki, arayışı da imzaladıq, belə göndərdik, vəsə. Getdi arayışımız. Sonra gəldik,
Gəldik deyək ki, bu bizim ola bilər ki, görsən, bax burada. Mən çalışıram etap bunu sizə deyək ki, izah edeyim. Birdən-birə izah edəndə bu deyək ki, alınmır elə. Gəliri azad olmamız var. İndi gələk elə cariyə baxaq ki, həm də mikro sahibkarlığı var. Hə, şimdi bu halda da baxaq carinin. Gəldi, indi keçdik bura. Bu videonu saxlayın, o birini çəkin. Deməli, orada nəyə keçdik? Deməli, sadəni keçdik, düzdür? Deməli, 151 ikinci metodun elə sadəsiz şeylərdir, bunu keçdik. İndi başqa var. Görürsən, burada mikro sahibkar deyil, düzdür? Gəliri azad olması var, amma mikro sahibkar deyil. İndi gəldi, indi bunun bir başqa, ikinci halına baxaq. 151 ikinci metodun ikinci halına baxırıq, düzdür? Yenə də həmin dövrüyə. Keçən il 180 min gəliri azad olması 30 min, vergiyə cəlb olunan gəliri 150 min, 90 min xərci, yerdə qaldı 60 min mənfəəti, vurduq 20%-ə oldu 12 min manat mənfəət vergisi. Keçən il dövriyyəsi 180 mindən, deyək ki, 200 mindən aşağı olsa da, amma sanki mikro sahibkara oxşasa da, amma deyək ki, misal olaraq 3 işçisi olmadığından mikro sahibkar ola bilmir. Yəni mənfəətinə 75% azad olması olmuyor, düzdür? İndi gəldi, bu illəri deyək ki, dövriyyəsi 2026-cı ildə 120 mindir. Ondan sonra deyək ki, minimum 3 işçisi var. Deyək ki, DSMV-də borcu yoxdur. Mikro sahibkardır deyək ki. Deyək ki, mikro sahibkardır, ikinci metodu seçin. Yenə də ikinci metodu seçin. Gəldi, deməli 25 min gəliri azad olması 5 min, vergiyə cəlb olunan gəliri qaldı 20 min, 4 min xərci, mənfəəti 16 min. Bu rübdə mikro sahibkar olduğundan, o 3 şərtə cavab verdiyindən mənfəətə 75% azad olması. Görürsən, 12 mini burada qeyd elədik, amma keçən illəri bu qeyd eləməmişdi. Düzdür, deyək ki, məsələn, 3 işçisi yox idi, deyək ki, misal olaraq. 12 mini qeyd elədi, gəldi. 16 mindən 12 min mənfəəti də azad olmanı çıxdı, yerdə qaldı 4 min. Düzdür, bu 4 mində 20% deyək ki, vuracaq, əslində 800 manat mənfəət vergisi verməli. Amma bizə mənfəət vergisi maraqlı deyil, bizə xüsusi çəki əsasında cariləri tapmaq lazımdır, düzdür. İndi baxdıq, gördük ki, bizdə də bu vergimiz nə qədər, onunla xüsusi çəkimiz nə qədər idi? 8%, düzdür. Gəl, bu xüsusi çəkini də nəyə vururduq? Dedik ki, gəlirə deməyimiz səhvdir, nəyə vururduq? Vergiyə cəlb olunan gəlirə. 20 mində vurdum 8%-ə, vergiyə carisi nə qədər oldu? 640 manat. İndi baxaq, 640 manat. Görsən, vergiyə cəlb olunan gəlirdən yox, vergiyə cəlb olunan gəlirdən mənfəəti azad olmasın çıxdı, yerdə nə qaldısa, onda deyək ki, vurdu, deyək ki, xüsusi çəki, düzdür? Gəldi, çıxdı, cavab da o nə qədər çıxdı? Bircə dəqiqə, cavabı da çıxdı 640 manat, düzdür? İndi gəlirik, bu deyək ki, onun deyək ki, bu ikinci metodun ikinci nüsxəsi əsasında carilərimizi doldurmağa. Gəlirik, cari deyək ki, araca baxırıq, görür ki, bunu deyək ki, vergi orqanı özü doldurur, avtomatik olaraq özü doldurur, düzdür? Keçən ilində mənfəət vergisi bu vergi orqanı baza məlumatlarında olduğundan vergi orqanı bunu da özü avtomatik deyək ki, doldurur. Nə idi belə? Hə, 150 min gəliri özü doldurmuşdu. Bax, vergiyə cəlb olunan gəlirimiz nə idi? Özü deyək ki, avtomatik. 12 min ödədiyimiz mənfəət vergisini özü avtomatik doldurmuşdu. Deyək ki, xüsusi çəkini özü avtomatik çıxartmışdı. Bir də o nə demişdi? Burada fərqli məlumatlar ola bilər. Deyək ki, bazıya girdi, carini göndərməyə. Baxdınız, gördük ki, burada yazılıb misal olaraq 65 min manat. Məsələn, deyək ki, 65 min manat yazılır. Bunun da ki, vergi orqanı hardan götürürdü? Bizim elektron qaymələrimizi, ixracımızı, enfamızı elə götürürdü, toplayırdı. İndi əslində 99% düz rəqəm çıxır. Amma birdən ola bilsin ki, səhv rəqəm çıxsa, bunu əlindən dəyişmək olar. Yaxşı, 65 mini burada sildik, o nəyə yazacaq? 65 mini deyək ki, buradan sildik, götürdük burada, bu rüb üzrə vergiyə cəlb olunan gəlirimizi 20 mini qeyd elədik, düzdür. İndi bu sətirlər haqqında 3-cü videoda laf qəşəng ətraflı məlumatla deyək ki, onunla da sürətli şəkildə bir keçsəm. İndi deyək ki, bu sətirlərlə sizə mən yormaq istəmirəm. 20 min vergiyə cəlb olunan gəlirimizi qeyd elədik. Sonra mənfəəti azad olmamız var idi 12 min. Bu 12 mini də gətirdik, bura qeyd elədik. 12 mini də gətirdik, bura qeyd elədik. Yerdə nə qədər qaldı? Görsən, yerdə qalan deyək ki, 8 mini xüsusi çəkisi, deyək ki, 8% vurdu, 640 manat bu vergimizi, deyək ki, carimizi ödəməliyik büdcəyə. İndi baxaq görə bizdə də 640 çıxdı, hə, şükür Allaha düz gəldi. Deyək ki, 640. Ondan sonra ikinci rüb, 30 min gəlirimiz,
6000 gəlirə deyək ki, azad olmamız, vergiyə cəlb olunan gəlirimiz 24000, 6500 xərcimiz, mənfəətimiz 17500, ondan sonra deyək ki, gəldi mənfəətə azad olmamız var idi. Mikro sahibkar olduğundan deyək ki, 75% məbləğini də qeyd elədik bura. Ondan sonra gəldi, bunu da vurdu, deyək ki, xüsusi çəki vurdu, elədi 870 manat. İndi nə edirik? Gəlirik ikinci rübün carisini göndərməyə. Vergiyə cəlb olunan gəlirimiz nədir? 24. Yaxşı, gəlir yox, ha, vergiyə cəlb olunur. Bunu dəyişdik, bunları da silək bir dənə. Bir dənə bunları da silək. Hə, gəldik bura. 24000-i qeyd elədik. Vergiyə cəlb olunan gəlirimiz 24000. 24000 idi. Hə, 24000 vergiyə cəlb olunan gəlir 24000-i qeyd elədik. Ondan sonra mənfəətə azad olmamız nə qədər idi? 13125 manat. 13125 manat da qeyd eləyək. 13125 manat da qeyd elədik. Nə qədər çıxdı carimiz? 870 manat avtomatik hesabla. Görək düz gəlir. Hə, bu da düz gəldi. Gəldik deyək ki, 3-cü rübə. Nə qədərdir vergiyə cəlb olunan gəlirim? 28000. Gəldik 28000-i özümüz qeyd elədik. Yuxarıdakı məlumatlar avtomatik düşür. Bu buranı da silim. Hə. Ondan sonra mənfəətə azad olmamız nə qədərdir? Bax, gəlirə azad olmamız yox ha. Zaten gəlirə azad olmanı çıxıb 28000-i ora qeyd elədik. Düzdür? 28000-i qeyd elədik. Mənfəətə azad olmanı qeyd edirik. 15375. Gəldik 15375 də bu sətrə qeyd elədik. Sətrə qeyd elədik. Özü 1000 olma. Görün düz gələcək bu. Yəni görün. Aysa 1000 olma. Carimizi dəqiq hesabladı. 4-cü rübə gəlirik. Vergiyə cəlb olunan gəlirim nə qədərdir? 23500 manat. Bunları silək. 23500 manatı bura qeyd elədik. İndi mənfəətə azad olmamız varsa qeyd eləyəcək, azad olmamız yoxsa qeyd eləməyəcək. Mənfəətə də azad olmamız nə qədər idi? 13500 manat. Düzdür? Bunu da gəldim 13500 manat da bura qeyd elədim. Carimizi nə qədər hesabladı? 800 manat carini hesabladı. İndi bir dənə bu sətri deməyəcəm. Bu sətrə şey baxırıq. 3-cü videoda baxarıq. Hə, baxa görə deyək 800 manat düz gəldi. 800 manatımız şükür Allaha düz gəldi. Ümumi cari nə qədər ödəmişdik? 3320 manat. İndi deyək ki, ilin sonu gəldi. İlin sonu. İlin sonu. Bunu da çəkin bu üzə. Deyək ki, ilin sonu gəldi. İlin sonu. Bu buranı düzəldim bir dənə. İlin sonu gəldi. İlin sonu. Yəni də buranı da düzəldim. Hə, qələmi də aktivləşdirim. Hə. İlin sonu gəldi. Mənfəət vergi bəyannaməmizi veririk. Mənfəət vergi bəyannaməmizi veririk. Bir dəqiqə qovunu düzəldim. Mənfəət vergi bəyannaməsində 120.000 gəlirimiz çıxılsın. Gəliri azad olma 24500. Vergiyə cəlb olunan gəlirimiz 95500. Çıxılsın. Xərcimiz 23500. Yerdə qaldı 72000 mənfəətimiz. Bunu da vurduq. Bundan da çıxdıq. 45% azad olmamızı çıxdıq. Mənfəətə azad olmamız nə qədər idi? 54000-i çıxdıq. Mənfəətə azad olması. Elə ki, bunun 75%. Düzdür? Bunu da çıxdıq. Yerdə nə qədər qaldı? 18000 manat. 18000 də vurduq 20%-ə. Bu da nə qədər elədi? 3600 manat. Ödədiyimiz də cəmi carimiz nə qədər idi? 3320 manat. 3320 manatda cariləri çıxdı. Yerdə nə qədər qaldı? Qoy hesablayın. 3320, 180, 180, hə, yəni 380 manat, 380 manat elədim. 3320, oradan 180, hə, 380, adam burada biraz həyəcanlı olur, dərəcə elə ki, bir rəqəmi tapa bilmir. Çıxılsın, 3280, 320, 3320 idi, hayır, görsən, deyirəm, 3600 çıxılsın, 3320. Hə, bu deyədə 280, hə, 280 manatı görsən. Sonra da deyirəm ki, mən riyaziyyatçıyam. Hə. Hə, bu 280 manatı da ilin axırı mənfəət vergi bəyannaməsini verdik. Bundakı deyək ki, ödədik büdcə. Düzdür? Bundan da qurtardı. Ondan sonra gəlirik, bunun deyək ki, ikinci metodun bir başqa halına baxaq. Bir başqa halına baxaq. Keçən illəri, hə, bax, indi bir baxaq. İndi bunu niyə deyirəm? Əslində məndən olsa 5 dəqiqəlik bu videoları təfsir qutardı getdi. Amma yox, bunu ətraflı şəkildə izah eləmək lazımdır. İndi bir dənə də 3-cü videomuzda bunu elə sürətli şəkildə ən son məlumatlarla paylaşım. Sən narahat olma. Onda daha tam aydın olacaq. Hə. Deyək ki, bax, görsən birinci videoda gəliri azad olmamız var idi, amma mikro deyildi. Düzdür? Ondan sonra ikinci halımızda deyək ki, ikinci halımızda. Yox, bizdə saniyə. Bax,
Gəliri azad olmamız əvvəlki ildə də var idi, bu illərdə də var idi, düzdür? Mikro sahibkar əvvəlki ildə də mikro sahibkar ola bilmədi, bir 75% güzəştdən istifadə edə bilmədi, bu ildə 75%-dən istifadə edə bilmədi. Bunun da halının carisini elə şeyləri göstərdi. Ondan sonra gəliri indi bura baxır. Ondan sonra əvvəlki gəliri azad olma var, gəliri azad olma bu ildə var. Əvvəlki il mikro sahibkar olmayıb, amma bu illəri mikro sahibkar olur. Düzdür? Bu halının da carisinə baxdı. İndi gəlib baxırıq görürük ki, əvvəlki ildə əvvəlki ildə gəliri azad olmamız var idi. Bu illərdə gəliri azad olmamız var idi. Əvvəlki ildə mikro sahibkar olmuşuq. Bu illərdə mikro sahibkar olmuşuq. İndi bu halına da baxaq. Çünki cari göndərəndə, bax burada onunla sistem belə bir bildiriş göstərir. Bax. Onunla sistem belə bir bildiriş göstərir. İndi bu bildiriş nədir? Onu 10 nöqteyi nəzərdən elə ki izah eləmək istəyirəm. Bizcə saniyə. Bax bu. Bu cari arayışın özündə də çıxır o bildiriş. Bir dənə baxın. Nəysə, gözləyin, bax, buradakı bildiriş. İndi bu nədir? Bu nöqteyi nəzərdən tam izah eləmək üçün bu videoları çoxaltmışam deyək ki. Sonra. Gəldik. Deməli, o nə dedi? Əvvəlki də gəlir azad olma, əvvəlki də mikro, bu ildə gəlir azad olma, bu ildə mikro. Düzdür? Deməli, əvvəlki il 180.000 manat gəlirimiz o. İkinci metodun üçüncü halı. Əvvəlki il 180.000 ümumi gəlirimiz. Gəliri azad olma 30.000 çıxdı. Vergiyə cəlb olunan gəlirimiz 150.000 manat. 90.000 xərcimiz, 60.000 manat mənfəətimiz, mikro sahibkar olduğundan 45.000 də bura qeyd elədik. Ondan sonra yerdə qaldı 15.000, onda vurduq 20%-ə 3.000 manat mənfəət vergimiz. Xüsusi çəkini nəyə görə tapırdıq? 3.000-i 150.000-in içində neçə faizdir? Bunu da tapdıq, gördük ki 2%. Bax, bayaqları nə qədər çıxmışdı faizimiz? Bax, çıxmışdı faizimiz 8%. Niyə? Çünki mikro sahibkar deyildik keçəni. Ondan sonra əvvəlki ilə də baxaq, əvvəlki ilə 8%, burada 8% çıxdı, amma bu il nə qədər çıxdı xüsusi çəkimiz çıxdı 2%. Niyə? Çünki əvvəlki il mikro sahibkar olmuş, düzdür? İndi bu ildə mikro sahibkar, xüsusi çəkini tapdı. İndi gedək cariləri hesablayaq. İndi deyək, birinci metodu seçsəydik, o nə var idi? 750, 750, 750 və 750. 3000-i 4 götürür. Amma biz deyirik ki, bunu istəmir. Bunları da silək, qoy bizi çaşdırmasın. Deyək ki, bunları istəmir. Nə istəyirik? Xüsusi çəki əsasında. İndi gəlirik, birinci rübdə gəlirimiz 25.000, gəlir azad olmamız 5.000, vergiyə cəlb olunan gəlirimiz 20.000, xərcimiz 4.000, mənfəətimiz 16.000. Deyək ki, bu rübdə mikro sahibkar olduğumuzdan 12.000, yerdə qaldı 4.000. Bu 4.000-dən bu məlumatlar əsasında carimizi hesablayaq. İndi birinci rübün carisini göndərəndə görsən, bunlar özləri avtomatik gəldi. Düzdür, oradakı məlumatları götürdü, gətirdi. İndi birazdan bunlara da baxacaq. Yaxşı. Sonra nə edirik? Ondan sonra əvvəlki il mənfəət vergisini də gətirdi, özü xüsusi çəkini də gətirdi. Bunların hamısını hardan gətirdi? Avtomatik özü gətirdi. Sistem tərəfindən avtomatik özü doldurur. Yaxşı. Sistem tərəfindən avtomatik özü, ondan sonra sistem tərəfindən avtomatik özü. Burada qeyd elədiyimiz kimi, bu da sistem tərəfindən avtomatik gəlir, amma fərqsizdəki rəqəm fərqli olsa, əllə düzəliş edə bilərsiniz. Yaxşı. İndi gəlirik bura. Deməli, o nəyə götürüldük? Gəliri yox, vergiyə cəlb olunacaq. Birinci rübü göndəririk. 20.000-i bura yazıq. 20.000-i gətirdik, bura yazdıq. Düzdür? İndi bu ildə, gözəl, bax, bayaqları nə edirdi? Bayaq gəlmişdi, o mənfəəti azad olmanı da bura qeyd edirdi. Amma bu üçüncü halda onu qeyd eləməyəcək. Niyə qeyd eləməyəcək deyəcəm. Bax, deməli gəlirik, sanki biz 20.000-i qeyd eləməliyik bura, düzdür? Bayaqki dərsimizdə kimi deyək ki. Ondan sonra gətirməliyik, burada gətirməliyik 12.000-də qeyd eləməliyik mənfəəti azad olmamızı, düzdür? Mənfəəti azad olmamızı. Əslində, bunu yazanda bura sistem bizə elə ondan xəbərdarlıq çıxardır. Bu xəbərdarlıq nədir? Bayaqki baxa bura, bax, buradakı xəbərdarlığı çıxır. Deyir, əvvəlki hesabat dövründə gəlirlər üzrə güzəşt və azad olma tətbiq edilməklə hesablanmış verginin məbləği xüsusi çəki hesablanması zamanı nəzərə alındığı üçün 293.1-ci sətri yalnız cari hesabat dövründə güzəşt və azad olma hüququ əldə edən vergi ödəyiciləri tərəfindən doldurulmalıdır. İndi burada bunu niyə çıxardılır? O nə demək istəyir? Onun deyək ki, izahına gəlir. Gəlirəm onun deyək ki, izahına. Nə deyir? Deyir ki, indi deyək ki, bu ikinci, bu mikro olan halda, əvvəlki də mikro olan halı, bu ildə mikro olan halında deyir ki, fərqli olaraq, əvvəlki deyək ki, bu cədvəlimizdən fərqli olaraq bunu bura qeyd eləmə. Deyirəm, niyə qeyd eləməyim?
Deyir ki, bəs sən keçən illəri, onun nədir, elə keçən il bu mikro sahibkar olan, sən mikro sahibkar olduğundan 3000 bax, burada mikro sahibkar olmayanda xüsusi çəki o nə qədər idi? 8%, düzdür, mikro sahibkar deyildi. İndi əvvəlki il mikro olanda xüsusi çəkini o nə çıxartdı? 2%. Deyir, tab bunu, deyir, indi vericiyə, indi bura cədvəli dolduranda, bu rəqəmi deyir, bura yazmır. Deyirəm, niyə yazmayayım? Deyir, onsuz da bu 2% xüsusi çəkidə mikro sahibkar olmağın keçən il o nəzərə alınır. Keçən il nəzərə alındığı, nəzərə alınmasaydı o nə qədər xüsusi çəki olacaqdı? Deyək ki, 8%, düzdür? İndi keçən il mikro sahibkarlığın nəzərə alındığından xüsusi çəkim dəyişim nəyə düşdü? 2%-ə düşdü. Onun üçün deyir ki, bu 2%-in içində mikro sahibkar olmağın nəzərə alınır. Onun üçün bu il sən mikro sahibkar olsandan belə bu 12.000 manatı bura qeyd eləmə. 12.000 manatı bura nə vaxt qeyd edəcək? Əgər əvvəlki ildə mikro sahibkar olmamısansa, onda buradakı 12.000 manatı götürüb bura mənfəəti azlıqda olmağı bura qeyd edə bilərsən. Niyə? Çünki görsən deyir, bu 2% xüsusi çəkinin içində mikro sahibkarlığın var deyil, onu orada deyək ki, tətbiq eləmişik. Onun üçün 2%-ə düşür. Onun üçün də neyinə? Əgər bu rübdə deyək ki, mikro sahibkarsansa, bu 12.000 manatı bura qeyd eləmə. O bayaqçı yazını gedək bir də oxuyaq. Bax, əvvəlki hesabat dövründə, yəni bayaqları 2025-i hesabladığı mikro sahibkarlığının deyək ki, olan cədvəlində gəlirlər üzrə güzəşt və azad olma tətbiq edilməklə hesablanmış verginin məbləği xüsusi çəki hesablanması zamanı nəzərə alındığı üçün, görürsən, xüsusi çəki düşdü, deyək ki, 8%-dən düşdü 2%, düzdür? Nəzərə alındığı üçün 293 birinci sətri yalnız cari hesabat dövründə güzəşt və azad olma hüququ əldə edən vergi ödəyiciləri tərəfindən doldurulmalıdır. Yəni, deyir ki, buradakı məbləği kimlər dolduracaq? Buradakı məbləği bu halda olanlar. Əvvəlki illərdə mikro sahibkar olmamısansa, cari ildə mikro sahibkar olmuşsansa, sən buradakı 12.000 məbləği gətirib bura qeyd edə bilərsən. Bu deyək ki, 12.000 məbləği gətirib bura qeyd edə bilərsən. Amma 12.000 manat məbləği bura gətirib qeyd edə bilərsən. Estağfurullah. Amma deməli, əvvəlki də bura kimlər qeyd edə bilərdi? Əvvəlki də mikro sahibkar olmamışsansa. Və xüsusi çəkin yuxarı kimi elə ki, mikro sahibkar nəzərə alınmadan qeyd olunursa. Deməli, əvvəlki etapı, mən də sizi yordum, əvvəlki mikro sahibkar olmamısansa, cari ildə mikro sahibkar olmuşsansa, mənfəəti azad olmaların varsa, onu gətirib bura qeyd edərsən. Amma yox, əvvəlki il mikro sahibkar olmuşsansa, bu cari ildə də mikro sahibkar olsan da belə, bu 12.000 manatı gətirib bura qeyd eləmir. Bu 12.000 manatı buradan siləcək. 12.000 manatı buradan silək. 12.000 manatı buradan sildik. Carimiz nə qədər çıxdı? 400 manat. Deyirsən, 2 dəfə artıqlaması ilə xüsusi çəkidən istifadə eləməksən. Carimiz baxaq görə düz gəldi. Bəli, carimiz düz gəldi. İndi gedirik o biri rübümüzə. Deməli 30.000 gəlir, vergiyə cəlb olunan gəlirimiz 24.000. Ora gedək 24.000-imizi qeyd eləyək. 24.000-i bura qeyd elədik. Deməli, çıxdı 480. Deməli, keçən ildə əlavə də nəyimiz var? Güzel mənfəəti az olmamız var, mikro sahibkarlığımız olduğundan 13.125 manat. Amma biz onu ora qeyd eləməyəcəyik. Niyə qeyd eləməyəcəyik? Çünki o xüsusi çəkidə onunla mikro sahibkar olmağımız bu 2%-ində nəzərə alınmışdır. Onun üçün 13.125-i ora qeyd eləməyəcəyik. Carimiz nə qədər çıxdı? Carimiz çıxdı 480 manat. Ondan sonra 3-cü rübə gələk. Vergiyə cəlb olunan gəlirimiz nədir? 28.000 manat. Yalnız bu 28.000-i bura qeyd edəcəyik. 28.000-i 560 manat carimiz. 560 manat cari. Ondan sonra burada da vergiyə cəlb olunan gəlirimiz nədir? 23.500 manat. 23.500 da bura qeyd eləyək. Amma mənfəəti azad olmanı qeyd eləməyəcəyik. Nə çıxdı? 470 manat. Baxaq görə, şükür Allaha düz gəlir. 470 manat. Deməli il ərzində özünüz video tabi bir də videonun uzun olmasın, bir də mən təkrar getmirəm. 3-cü videoda gedəlim. Deməli bunu da gətirək bura yazaq. Bunu da elə-belə bir baxaq. Ondan sonra qalanları qalsın. Yox, bir dənə şey qaldı. 151.5 qaldı. Onu da ətraflı şəkildə izah etməliyəm. Niyə belə düşdü? Buna da gəldik. Deməli, ilin axırı tabi bir də sizi deməli ilin axırı gəldi. İlin axırına gəldi. Mənfəət vergi bəyannaməmdə bir də tabloları mən yazmıram.
Bir də bunları yazmıyorum. Hə, mənfəət vericim çıxdı 3600 manat, 3600 manat buradakı məlumatlar əsasında düzdür. 3600 manatdan ödədiyim bu carini çıxdı, 1910 manatı çıxdım, yerdə qalanı ödədim büdcəyə. 3600 çıxılsın, 1910, bu da elədi 1690 manat. 1690 manat, yəni ki, axırıncı dəfədə bu vericini ödədim büdcəyə. Baxın, görün bu şəxsi vərəqəmi yenə düz gələcək. Ay soğuk, deyəcək şükür Allaha bir nəysə bir şey düz gəldi. Hə. Gələk aşağı, gələk aşağı. Hə. Carilərimiz o nə qədər hesablanmışdı? Carilərimiz. Deməli, birinci rüb carini göndərdik 400 ilə, ikinci rüb carini göndərdik 480 ilə şəxsi vərəqə işləndi, ödədi. 560 işləndi, ödədi. 470 ödədi, işləndi. Dərkik elədi, dərkik işləndi, bura ödədi. Ondan sonra gəlirik, ilin axırında da mənfəət verici bəyannaməsini verdi. Axırıncı dərkik ödəməli olduğumuz 1690 manata şəxsi vərəqə işləndi. Bundakı ödədi, sonra vericidən canımızı qurtardı. Ondan sonra gəlirik. İndi gələk şeyə, nədir onun adı? Gələk 151-5-ə. Bu da bir dərd. 151-5-in sadəsi də var, mürəkkəbi də var. Yaxşı. Hə, gəlin indi üçüncü metodumuza baxaq. Ətraflı şəkildə böyük müəssisə üzərindən baxaq. Deməli, üçüncü metodumuza baxmamışdıq öncə, bir dənə əvvəlki bir dənə təkrarlayaq, ondan sonra gələk. Bu üçüncü metod, bu adı xüsusi rejimidir. Üçüncü metod yoxdur, adı xüsusi rejimdir deyək ki. Gəlir, bunu nə vaxt tətbiq edirdik? Əvvəlki illərdə mənfəəti olmayanlarda, əvvəlki illərdə bu vericidən mənfəəti olmayanlarda, əvvəlki il zərərə bitirəndə və yaxud əvvəlki sadələşmiş bu vericinin dərəcə ödəyicisi olanlar. Gələk, ona bir dənə birinci cədvəlimizdə var idi. Ona bir dənə baxaq, ondan sonra davam edək bir də. Nə idi? Bu, elə ki, əvvəlki illərdə bu vericidən mənfəəti yox idi, düzdür, elə zərər olurdu, bayaqlar sadaladıq. Neynədir? Rüblər üzrə gəlirləri idi. Birinci rüb gəldi 25 mindən, deyək ki, bu gəlirindən xərcini çıxdıq, elədi 23 min, vurdıq 20%, 4600 manat mənfəət verisi. Dövlət nə demişdi? Heç olmasa bir 75%-ni ödə. Bu da elədi 3450. İkinci rübə gəldi, deyək ki, bu 2 rüb üzrə gəlirlərin, 2 rüb üzrə xərclərini topladıq. Oldu 46500, 20% 9300, minimum 75%-ni də 6975 manat. Bu elirdə 2 rüb üzrə vericimiz, düzdür? Amma birinci rübdə bunun 3450-sini ödəmişdi. Axı bunu çıxdı, elədi ikinci rüb 3525 manat. Üçüncü rüb 3 rüb üzrə gəlirləri, 3 rüb üzrə xərcləri topladıq, hesabladı, elədi 11100 manat. Birinci rüb deyək ki, ödədiyimiz bu hissəni çıxdıq, ikinci rüb ödədiyimiz bu hissəni çıxdıq, üçüncü rübü deyək ki, ödədik büdcəyə. Ondan sonra gəldi, ondan sonra gəldi, ondan sonra gəldi. Nədir onun adı? 3 rüb üzrə baxaq. 4 rüb üzrə topladıq gəlirlərin, 4 rüb üzrə xərclərini topladıq. 20% vurdıq, 19700, minimum 75%, 14775. Birinci rüb ödədiyimiz çıxdıq, ikinci rüb ödədiyimiz çıxdıq, üçüncü rüb çıxdıq. Axırda da dördüncü rübdə də 3675 manatı ödədik büdcə. Düzdür, bu üzrə gedirdi. Deməli, nə vaxt tətbiq edirdik? Əvvəlki illərdə vericidən mənfəəti olmayan, əvvəlki zərəri olan, əvvəlki fəaliyyəti olmayan, bir də nə idi? Artan yekunlaydı. Hər rüb üzrə bu gəlirlər əvvəlki rüblərdən toplayırdıq. Minimumda bir dənə də 75%. Sonra bununla qutardı, getdi. İndi gərək onun böyük müəssisə üzərindən baxaq. Burada görsən, azadolmalar yoxdur, mənfəəti azadolma yoxdur, gəliri azadolma yoxdur, mikrosu yoxdur. Amma gərək elə ki, böyük müəssisə üzərindən baxaq. Hə. Bircə dəqiqə, bunu da böyüdüm. Bircə dəqiqə. Gəldik deməli 2025-ci ilə. Adam deyək ki, misal olaraq əvvəlki ili zərərlə bitirib. Onda biz hansı metodu tətbiq edəcəyik? Üçüncü metodu xüsusi rejimi tətbiq edəcəyik. Düzdür? Deməli, baxırıq görürük ki, özdə burada gəliri azad olması da var, mənfəəti azad olması da var, mikro sahibkar olduğundan 25 min gəliri var. Bu 25 min gəlirin açıqlaması nədir? Deyək ki, 20 min manatı olsun kompüter satışından, bir 5 min manatdan məsələn gəlirə deyək ki, azad olma. Orada bir 50 növ gəliri azad olma var. Mən imeilini məsələn birini istifadə edirəm ki, sığorta gəliri deyək ki. Sığorta qəza hadisəsi baş verir, sığorta bir 5 min manat pul ödəyib, bir 5 min manatdan bunun gəliridir, sonra da 5 min manata biz nə vermişdik? Gəlirə azad olma vermişdik. Düzdür? İndi gəldik bura. 25 min ümumi gəliri birinci rübdə. Düzdür? 5 min manat gəliri azad olmağa çıxdı. Vergiyə cəlb olunan gəliri 25 min manat. Ondan sonra xərcləri, gəlirin əldə edilməsi ilə bağlı xərcləri 4 min manat, yerdə qaldı 16 min manat mənfəəti. Mikro sahibkar olduğundan da 12 min manat mənfəətinə azad olma verdik.
Sonra axırda nə oldu? Deməli bura o nə yazır? Burada nə yazır? Vergiyə cəlbi bu mənfəəti az olmadan çıxdı, keçmiş illərin zərərini kompensasiya etdi. Bunun haqqında 121-ci maddədə bəhs eləmişdi. Yaxşı, orada 5 il söhbəti var idi. Ondan sonra fiziki şəxslərdə 3 il söhbəti var idi. Onlara baxarsınız, yaxşı. Deməli 16 mindən 12 min mənfəəti az olmadan çıxdı. Keçən illərin zərəri o kompensasiya 3 mindən kompensasiya bunu da çıxdı. Yerdə qaldı 1000 manat. Bu 1000 manatın nə qədər vergisini biz ödəməliyik? Bu 1000 manatın da vergisinə gəlib baxırıq. Deməli 1000 manatı vurdıq 20%-ə, minimum 75%-də nə elədi? 150 manat. Deməli birinci rübdə 150 manat cari ödəməliyik. Düzdür? Hə. İndi gəlirik. Bu da cari arayışın formasıdır. Bu arayış üzərindən davam edəcəyik. Deməli gəldi bura deməli ikinci metoddakı caridən fərqlidir. Buradakı cari arayışda bütün məlumatları daxil edir. Hesabat ili üzrə artan yekunla gəlirinin həcmi. İkinci metodda ora hansı məlumatı qeyd edirdik? Hansı məlumatı qeyd edirdik? Bircə dəqiqə. İkincidə hansı məlumatı qeyd edirdik? Vergiyə cəlb olunan gəlir. Ümumi gəliri yox, vergiyə cəlb olunan gəlir ikinci metodda qeyd edilir. Amma bu 151.5-də bu fərqlidir. Bu başqa məlumatları istəyir bizdən. Deyir, ümumi gəliri qeyd elə, birinci rüb üzrə ümumi gəlirimiz nə qədərdir? Ümumi gəlirimiz deməli 25.000 manat. 25.000 manatı gəldi, bura qeyd elədi. 25.000 manatı qeyd elədi. Burada bir söz də deyir. Ola bilər ki, bazanı açanda, bax, bu yenə çıxıb buradan nəşr. Hə. Bazanı açanda burada da məbləği avtomatik verə bilər. Bax, burada da məbləği deyək ki, avtomatik verə bilər. Bu avtomatik bu məbləği hardan gətirir? Deyək ki, elektron rüb üzrə elektron qayməmiz, NK çəkilər, NK-mız, onsa ixracımızın məlumatlarını özü götürür, gətirir. Əgər səhv olsa, məsələn burada gördün ki, gördün ki, gəlirin 25.000 olduğu halda bura gətirib yazıb 27.000. 99% düz gəlir. Amma nəsə səhv olsa, əllə bu avtomatik məbləğ gəlsə də gördün 27 səhvdir, bunu dəyişib 25.000-i özün qeyd edə bilərsən. Yaxşı, 25.000-i qeyd elədim. Bunu da üstün bağlayaq, birazdan gələrik. Üçüncü videoda buna gələrik. Ondan sonra nəyi soruşur burada? Gəlir deyir ki, o cümlədən hesabat ili üzrə artan yekunla güzəşt edilən və azad olunan nəyin həcmi? Mənfəətin yox, gəlirinin həcmi. Yəni, gəlirinə azad olmanı istəyir bizdən. Gəlirə də azad olmamız nə qədərdir? 5.000. Gəldi bu 5.000 manat məbləği də bura qeyd elədi. 5.000 manatı qeyd elədi. Burada bu məbləğlər avtomatik özü verir. Sonra nə deyir? Deyir ki, xərci verilən artan yekunun xərci. Birinci rübün xərci nə qədərdir? Birinci rübün xərci 4.000 manat. Bu 4.000 manatı da gətirdik, bura yazdıq. Bu 4.000 manat da bura yazdıq. Bir dənə baxım görün video çəkir. Hə, video çəkir. Yəni burada bir sətr də var. Amma bu sətri izah eləyəndə bu carinin özünün dərsindən çox olur. 2 saatlıq məsələn deyirəm. Bir 20 dəqiqəlik dərsdir. Bunu da hələlik deyək ki, izah eləmirəm. Bir dənə bu sətri izah eləməyəcəm. Deməli 25.000 gəliri qeyd elədi. Gəlir azad olmasını qeyd elədi. Gəlirin əldə edilməsinə bağlı xərcimizi qeyd elədi. Burada yarandı 16.000 manat. Bizim cədvəlimizdə də o nə qədər yaranmışdı? 16.000 manat. Mikro sahibkar olduğundan da 12.000 manat azad olmanın, mənfəəti azad olmanın gətirək bura qeyd eləyək. Getdik bura qeyd elədik. Ondan sonra keçən ilin zərərimiz varsa gətirib yazırıq. Yoxsa yazmırıq. Deyək ki, varımızdır zərərimiz. 3.000 manat da zərəri varımızsa, bu zərər də avtomatik gəlir düşür. Yaxşı, bura qeyd eləmişəm, bu zərərdə keçən il mənfəət verici bəyannaməsini verəndə, o mənfəət verici bəyannaməsində, deyək ki, vergi orqanı gördü, axı sənin orada 3.000 zərərin var. Bunu əllə dəyişdirib eləmək olmur. Burada deyək ki, gəlir, baxarsan görəsən ki, avtomatik bura gətirib 3.000 manat düşür. Bu 3.000 manatı əllə artırmaq olmur. Azalda bilərsən, pajarasında götür, bura deyək ki, 2.500 manat yaz. Amma götürüb elə ki, artırmaq. Bura düşən məbləğdən artırmaq olmur. Hə, bu 3.000 manatda özü deyək ki, avtomatik bu keçən ilin bəyannaməsində vergi orqanı gördü, varsa orada zərər gətirib yazır. Yoxsa yox. Da yazmaq olmur. Yəni əllə gətirib daxil eləyə bilməzsən. Bu 3.000 də avtomatik özü gəldi, düşdü. Bu neynədir? Deməli neynir? Bax, bunun sətrinin açıqlamasına baxaq. Bunun sətrinin açıqlamasına baxaq. Deməli 16.000-dən 298-ci sətirdən, bu bazanın alt formulu belədir. Bu 298-ci sətirdən 298 biri çıxdı, ondan sonra 299 zərəri çıxdı, yerdə qalanı vurdu 20%-ə, onda nə demişdik? Minimum 75% nədir? Minimum 75% nə qədər? 150 manat. İmzalar göndərib, cari birin deyək arayışı getdi.
Bu da arayışda göndərəndən sonra bunu da deyək ki, aralıqda tərtib elədim. Deyək ki, bu da şəxsi vərəqəmiz. Nə qədər araşdırdığımda carimiz nə qədər idi? Birinci rübə gəldi, düşdü. Şimdi deyək ki, şəxsi vərəqəmizə 150 manat. Ondan sonra gedək deyək ki, ikinci rüblərə baxaq. Ondan sonra gəlirik bu məlumatları indi silək. Deməli, birinci rübdə biz nə qədər cari ödədik? 150 manat cari ödədik, düzdür? İndi gələk bu məlumatları buradan silək. Gedək, deyək ki, ikinci rübə yığaq, yaxşı? Deyək ki, ikinci rübə yığaq. İndi bu da avtomatik özü gəlir, burada dayanır. Deyək ki, 300 manat özü gəlir bura. Sonra, deyək ki, nə demişdik? Artan yekunda 2 rübə üzrə gəlirimiz nə qədərdir? 55.000 manat. Getdik, 55.000 manatı bura qeyd elədik, düzdür? Ondan sonra 2 rübə üzrə artan yekunda gəliri azad olmamız nə qədərdir? 11.000 manat. 11.000 manatda getdik, bura qeyd elədik, düzdür? Ondan sonra hesabat edilir, deyək ki, 2 rübə üzrə xərci. Nə qədərdir xərci? 10.500 manat. 10.500 gətirək, bura qeyd eləyək. 10.000. 500 manat da qeyd elədik, düzdür? Ondan sonra nə qədər? Deyək ki, bu sətri də izah eləməyəcəm, yaxşı qalsın. 33.500 manat, düzdür? Deyək ki, bu 2 rübə üzrə mənfəəti. İndi mikro sahibkar olduğundan da nə qədər azad olması var 2 rübə üzrə? Bu deyilərdə 25.125 manat. Düz gəlsə şükür Allah. 25.125, 25.125 manat. Düzdür? Elə gəlmişdi. Bir dənə də baxın. 25.125 manat. Düzdür? Ondan sonra keçən ildə zərəri nə qədərdir? 3.000 manat. Özü, burada deyək ki, bu carinin arayışın özündə görsən, bu şey hesablayır. 806 manat 25 qəpik. Amma gedirik, deyək ki, bunu göndərsək, imzalayıb göndərsək, əslində bu neynəməli idi? Bu məbləğdə birinci rübə ödədiyimizi çıxmalı idi, düzdür? Biz əvvəlki cədvəlimizdə biz neynirdik? Bax, gəldik, deyək ki, ikinci rübə, düzdür? Neynirdi? Birinci rübə bunu deyək ki, ödədik, nə qədər idi? 150 manat. İndi bircə saniyə. Birinci rübdə o nə qədər çıxdı bizdə? Birinci rübdə çıxdı, əvvəlki münasibətdə deyirəm. Birinci rübdə çıxdı 150 manat carisi. İndi nə qədər oldu bizdə cari? İstəyirəm ətraflı izah eləyəm, amma bu da çətinliyə düşürür. İndi bizdə nə qədər oldu? Bu birinci cədvəl. Bəlkə ikinci cədvəl. Deyək ki, 806.25, düzdür? Amma şəxsi vərəqəyə baxanda, deyək ki, şəxsi vərəqəyə baxanda, əslində biz hesablayanda o nə qədər çıxmalı idi? Deyək ki, çıxdı 806.25, amma bizdə nə qədər çıxmalı idi? Özümü çaşdırdım. Çaşdırmadım. Bunu izah eləmək lazım. 806.25. Deməli, çıxmalı idi 806.25 çıxdı, düzdür? Amma neynəməli idi? Birinci rübün carisini çıxmalı idi. 150 manatı çıxmalı idi, düzdür? İndi 806.25 çıxılsın 150 manat. Bu nə qədər elədi? Elədi 656.25 manat. 656 manat 25 qəpik, düzdür? İndi biz cədvəlimizdə gəlib baxırıq. 656 manat 21-ci rübün bu 150 manatın çıxmalı idi. Dedək, burada var da elə. Bərabərdir sanki. 806.25 çıxılsın. Bu nə qədər qaldı? 656.25. Birinci rübün çıxmalıdır, burada olmalıdır 656.25. Amma bu baza belə göstərmir. Bunu imzalayıb göndərəndən sonra şəxsi vərəqəyə 806.25 yox, elə birinci rübdə bu baza özü görür, axı cari biri görür ki, 150 manat ödəmişik. Elə o 150-ni çıxır, 656 manat 25 qəpik ötür. Yəni, elə bazaya işləyir, 650 manat 25 qəpik. Bunu ödəməlisiniz siz. Siz bunu burada, deyək ki, 806 manat 25 qəpik görsəniz, qorxmayın ki, niyə birinci rübün carisi ödədiyimiz carisi çıxmadı. Narahat olun, şəxsi vərəqəyə bu işləyəndə orada özü avtomatik olaraq çıxır. Yaxşı, narahat olun. Sonra gəlirik. Deyək, gəlirik ikinci şeyə gəlirik, üçüncü rübə. Yaxşı, sonra üçüncü videoda ətraflı izah eləyərəm bunları bir də. Bunlar getdi, bu nə idi? Bunu da sildik. İndi gəlirik, deyək ki, üçüncü rübə. Üçüncü rübədə nə edirik? 3 rübə üzrə gəlirik. 3 rübə üzrə gəlirik nə qədərdir? 90.000 manat. Gedək 90.000 manatı işləyək. Gedək 90.000 manatı yazdıq. 3 rübə üzrə gəlirik. Düzdür? Gəliri azad olması nə qədərdir 3 rübə üzrə? Bu da elədir 18.000 manat. Gedək 18.000 manatda 18.000 manat yox, buraları pozun. Bu sizi yormasın. Buranı pozun. 18.000 manat. Sonra xərcləri nə qədərdir? Xərcləri. 3 rübə xərcləri nə qədərdir?
İkinci bir, ikinci 18.000. Xərci də 18.000 dedim, bir dənə nəsə səhv olar. 18.000 də xərcin yazılır. Bunda yazdık. Düzdür? Buranı da dedim ki, izah eləməyəcəm. 54.000, bir də mikro sahibkar olduğundan da deyək ki 75%ləri də toplayaq. Bu da nə elədi? 40.500 manat. Düzdür? 40.500 manat. Bunu da yazdıq, yerdə qaldı. Keçən ilində elə zərərin bir də kompensasiya belədi, 3000, bir də bura düşdü, 1575 manat. Amma 1575 manatın yerinə o nə düşməli idi? Əvvəlki ilə birinci rüb, ikinci rüb cahilləri çıxmalıydı, axı, düzdür? Bax, bax, nə qədər idi? Deməli, bura gətirək yazaq, bərabərdir. Bu, şəxsi vərəqədə şeydir, caridə bu göstərir, düzdür? Çıxılsın, birinci rübün carisi nə qədər idi? 150 manat, çıxılsın, 656,25, düzdür? Bunu da çıxdı, nə qaldı? 768,75. Bu sizdən 1575 göstərsə də narahat olmuş. Şəxsi vərəqəyə sistem özü avtomatik olaraq ödədiyi cari 1, cari 2-ni çıxır, 768 manat 75 qəpik işləyir. Yaxşı. Hər tərəfli izah edirəm. Mən neyim? Hə, ondan sonra gəldi. Bunun üzərini bağlayın, bu sizi birə yormasın. Ondan sonra gəldi, buraları da pozaq, gedək dördüncü rübün carisini də işləyək. Dördüncü rübün də carisini işləyək. Hə, gələk, 4 rüb üzrə. 4 rüb üzrə gəlirimiz nə qədərdir? 4 rüb üzrə gəlirimiz 120.000 manat. 120.000 manatı gətirdik, bura yazdıq. Düzdür? 120.000 manat, düzdür. Sonra gəlirə azad olmamız nə qədərdir? 24.500 manat. 24.500 manatda bunu da yazdıq. Düzdür? Ondan sonra nə yazmalıydı? Xərclərimizi. Xərclərimizi yazdıq. 23.500 manat. 23.500 manat da yazdıq. Bu səthi də dedim, izah eləməyəcəm hələlik. Bu qalsın. 72.000 qaldı. Gedək mənfəətə də azad olmana baxaq. Mənfəətə azad olması 54.000. 54.000 mikro sahibkar olduğundan. 3000 keçmiş illərin zərərində çıxdı. Nə qədər elədi? 2250 manat. Amma burada bu 4 rüb üzrə göstərsə də biz nə edəcəyik? 2250 bərabərdir. Bizdə saniyə 2250. Düzdür? Çıxılsın. Birinci rübdə o nə qədər ödəmişdik? 150 manat. Düzdür? Çıxılsın. 656 25. Çıxılsın. Üçüncü rüb 768 75. Düzdür? Yerdə nə qədər qaldı? 675. Görürsə, buraya böyük rəqəm düşsə də, 400 rəqəm düşsə də narahat olmayın. Deyək ki, bu şəxsi vərəqə 600 elə sistem avtomatik olaraq birinci, ikinci, üçüncü rübləri hesablanmışları çıxacaq. 675 manat işləyəcək bir şəxsi vərəqə. Bunu gedib bankdan indi deyək ki, bu şəxsi vərəqədən ödəyəsiniz. Yaxşı. Sonra demək olar ki, bitdi. Bir dənə qaldı. Üçüncü videomuzda bunlara deyək ki, elmi cümlələrə baxıb, bir də bunları sürətli şəkildə, daha ətraflı şəkildə müəyyən baza biliklərimiz, sonrasında bir 70% biliklərimiz formalaşdığından üçüncü videomuzda bizim üçün daha rahat olacaq. Yaxşı. Ondan sonra nə izah eləyəcəydim? Yəni, buradakı cədvəllərdən də narahat olmayın. Bu cədvəlimizə bir də baxaq. Hesabat ili üzrə artan yekunla gəlirlərin həcmi. Ondan sonra hesabat ili üzrə artan yekunla güzəşt edilən azad olunun gözəl. Burada deyir gəlirinin həcmi, gəlirə azad olmaq qeyd edilsin. Amma burada nə deyir? Görsən, burada deyir ki, mənfəəti azad olunan mənfəətin həcmi. Bu mənfəətin həcmi bura qeyd edilir, qutardı getdi. İndi də bir dənə keçərik o bir videomuza, üçüncü videomuza. O da olar, onun nədir? Cari ilə bağlı axırıncı videomuz. Onu da kim istəsə, bu WhatsApp-dan yazar, bu carinin deyək ki, onların cədvəlini göndərərəm. Sonra nə deyəcəydim? Şəxsi vərəqəmiz burada. Başqa heç nə. Bundan sonra da üçüncü video baxarsınız. Orada da bu deyək ki, məcəllədən, biz deyək ki, əvvəldən bu məcəlləyə baxsaydı, bu maddələrin hamısı burada var. Amma maddələr biraz elmi cümlələrlə yazılıb deyə. Bunu öncədən başa düşməyəcəkdir.
İndi deyək ki, üçüncü videoda bunların üzərinə gələndə baxaraq görürük ki, çox adam deyir ki, bu məcəllə çətindir, cümlələri qarmaq, heç də cümlələr qarmaq-qarışıq deyil, heç də çətin deyil. O sadəcə olaraq bu məcəllə Lorid elə bir kitab deyil ki, gəlsin burada deyir, onun mənə kimi desin ki, nə bilim bunu ora yazdı, bunu bura yazdı, elə sahibkarı nə bilim başını pişirdi, nə bilim bunu belə elədi. Yəni o tipli cümlələr hüquqi cümlələr deyil. Buna deyək ki, ətraflı izah lazımdır. İzah olandan sonra məcəlləyə baxanda mahiyyətini qavrayandan sonra, məcəllədə maddələri oxuyandan ondan sonra görəsiniz ki, bu yəni şeydir, asanlıqdır. Bu məcburdur bu maddə elə ki, bu cür cümlələrdən istifadə eləsin. Yaxşı, sizi yormayım. Sağ olun.